Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində 10 saylı məktəbə yaxın körpü binaya məxsus olan binada yerləşir. 10 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qanuni 2 otaqdan ibarətdir. Bura mənzilimizin qonaq otağıdır. Geniş həyət bacıya malikdir. Çox səliqəli təmir olunub. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Bütün aksesuarlarına qədər mənzilə quraşdırılıb. Tavanda əl işlərini görürük və gördüyümüz kimi qonaq otağının 2 müstəqil pəncərəsi var. Ümumi sahəsi 95.5 kvadratdan ibarətdir. Orijinal 3 otaqlı bir mənzildir. 10 mərtəbəli yaşayışlı binanın ikinci mərtəbəsində yerləşir. Sənədi çıxarışdır. Qranit olan hissələr istipoldan ibarətdir. Bura mənzilimizin giriş hissəsidir. Girişdən solda belə bir şkaf yığılıb. Giriş qapısını görürük burada. Seyf qapıdır. Burada isə yerləşir digər yataq otağı. Çox əla təmir olunub. Bu yataq otağının burada sanitar qovşağı yerləşir. Ayrıca böyüklərin sanitar qovşağıdır, böyük yataq otağının və aksesuarına qədər də quraşdırılmış şəkildədir. İstipoldan ibarətdir. Aksesuarlar da gördüyümüz kimi bahalı aksesuarlardan istifadə olunmuş şəkildədir. Keçək digər otaqlarla tanış olaq. Burada isə yerləşir üçüncü yataq otağı. Burada isə yerləşir mənzilimizin ümumi yuyunma otağı. Asma tavanla yığılıb. Gördüyünüz kimi burada da həmçinin bütün aksesuarlarına qədər quraşdırılmış şəkildədir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Buksalı bir binadır. Yerləşmə yeri də dediyim qaydada 10 saylı məktəbin yaxınlığındadır. Dost xidmətinin yaxınlığında yerləşir. Bildiyimiz kimi. Burada isə mətbəxi yerləşir. Mətbəx mebeli də burada yığılıb. Gördüyümüz kimi geniş belə bir mətbəxdən ibarətdir. İstipoldan ibarətdir. Bütün aksesuarlar da gördüyümüz kimi quraşdırılmış şəkildədir. Və buradan eyvana çıxışı var. İstipolun xətti, kombi aparatını görürük burada. Dediyim qaydada dərhal alıb köçüb yaşaya bilərsiniz. Əşyalarınızı yığıb dərhal köçüb yaşaya bilərsiniz. 95.5 kvadratdan ibarətdir. Orijinal 3 otaqlıdır. Qiymət 151 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bilişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, dikdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Burada da gördüyümüz kimi belə bir TV stand yığılıb. Binanın geniş həyəti və bütün komanlarda var. Bugünə bu qədər. Sağ olun.